olsun değerli halkıma, milletime. Azizlerim, ben Samaya İskenderova, Ekstra Ses. Yine sizinleyim. Bugün de hamının maraqlı olduğu, maraqlandığı cavan oğlanlar, cavan kızlar haqqındadır. Ki biz heç kəsə pislik eləməmişik. Bizim kızımız niye ailə qurmur? Qapımı açan yoxdur, qapıma gələn yoxdur. Bəs bu nədir? Azizlerim, yine bu həmin evdəkidir, həmin barxanadır. Görürsünüz, bu cihiz barxanasıdır. Cihiz barxanasını görün, başına nə iş gətiriblər. Bax, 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 bu cihiz barxanasına fikir verin. Ay milletim, ay xalqım. Budur, bax, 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 bax. Budur. Ləkəni görürsünüz mü? Ləkənin izi, bu ləkədir. Buradakı ləkələri görürsünüz mü? Budur, bax.